Xüsusi icra məmuru fəaliyyəti ilə məşğul olmaq istəyənlər imtahan veriblər. 3 saatlıq prosesdə onlar 100 sualı cavablandırmağa çalışıblar. Dövlət İmtahan Mərkəzinin elektron imtahanlar korpusunda keçirilən test imtahanı ilə bağlı daha ətraflı süjeti təqdim edirik. Xüsusi icra məmuru olmaq üçün əvvəlcədən müraciət edənlərin sayı 100 nəfər olub. Səhər saat 10-da start götürən imtahana isə onlardan 94'ü qatıla bilib. Hər birinə 60 məntiq, ümumi bilik səviyyəsini, dünya görüşünü və ünsiyyət bacarıqlarını müəyyən etmək üçün 40 sual təqdim olunub. Qanunverici ilə bağlı suallar 1 bal olaraq, digər suallar isə 0,5 bal olaraq qiymətləndirilir və yekunda namizəd maksimum 80 bal toplaya bilər. 55 və daha yuxarı bal toplayan namizədlər müsabiqə mərhələsini, test mərhələsini keçmiş olacaqlar və müsahibə mərhələsinə buraxılacaqlar. Müsahibədə isə həmin namizədlərə qeyd etdiyim istiqamətlər üzrə 5 şifahi sual verilir. Hər biri 5 bal qiymətləndirilir və ümumilikdə namizəd 25 bal toplaya bilər. 15 və daha yuxarı bal toplayan namizədlər müsahibə mərhələsində də keçmiş olacaqlar. Bundan sonra hər iki mərhələnin, yəni test imtahanı ilə müsahibənin nəticələri nəzərdən keçirilir. Balı daha yüksək olan namizədlər mövcud vakansiya sayına uyğun olaraq icbari təlimə cəlb olunurlar. Minimum 3 ay davam edən bu prosesin ardınca hazırda fəaliyyətdə olan icra məmurlarının yanında təcrübəyə başlayırlar. Beləliklə həmin namizədlərin məhkəmə qərarlarını icra etmək qabiliyyətləri tam formalaşmış hesab edilir və onlar Ədliyyə Nazirliyinin təqdim etdiyi şəhadətnamə ilə sərbəst xidmət göstərirlər. O namizədlər ki, müsabiqənin hər iki mərhələsindən keçiblər, buna baxmayaraq vakansiya sayına uyğun olaraq daha aşağı pillədə yer tutublar. Onlar ehtiyac kadr siyahısına daxil olunurlar və 2 il müddətində həmin siyahıda qalırlar və növbəti dəfə vakansiyalar elan olunarkən qeyd etdiyimiz mərhələlərdən azad olaraq birbaşa icbari təlimlərə cəlb olunurlar. Qurum rəsmisi onu da əlavə etdi ki, ölkədə ilk dəfə ixtisasi hüquqşünas olmayanlar da xüsusi icra məmuru imtahanlarında iştirak edə bilərlər və iştirak edirlər. Amma belə namizədlər bütün prosesdən uğurla keçdikdən sonra işə başlayanda paralel olaraq əvvəlki peşəsi ilə məşğul ola bilməz. Qeyd edək ki, bugün baş tutan imtahan Bakı, Sumqayıt və Abşeron ərazisində fəaliyyət göstərmək istəyənlərə şamil edilib. Növbəti mərhələdə isə müxtəlif apellyasiya məhkəmələrinin yurisdiksiyaları üzrə inzibati ərazi vahidlərində fəaliyyət göstərmək istəyənlər üçün də bir neçə dəfə müsabiqələr elan olunacaq. Məlumat üçün bildirək ki, xüsusi icra məmurları haqqında qanun 2025-ci ilin iyulunda Milli Məclisdə qəbul edilib. Bu il yanvarın 1-dən etibarən isə qüvvəyə minib. Gündüz Vaqifoğlu, Ceyhun Hüseynli, İTV Xəbər.